Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə Regional qrupundan verilən məlumata görə, Gəncə Şəhər Baş Polis İdarəsinin Nizami Rayon Polis İdarəsinin əməkdaşları tərəfindən sərnişinlərin sıx olduğu vaxtlarda şəhər daxili avtobuslarda cibgirlik edən, əvvəllər dəfələrlə məhkum olunmuş şəhər sakini Rövkən İsmayılov saxlanılıb. Araşdırma zamanı həmin şəxsin mart ayının 10-da avtobuslarda ümumilikdə iki vətəndaşın çantasından mobil telefon oğurladığı müəyyən edilib. İlkin dindirilmə zamanı saxlanılan şəxs törətdiyi cinayət əməlinə etiraf edərək oğurladığı mobil telefonları satdığını bildirib. 3 nədə cibində telefon görünürdü, götürdüm telefonu qadının cibinə. Birini də çantasından götürdüm. Marşrut avtobusunda. Birini 90 manata satdım, birini də 100 manata satdım. Hazırda Rövkən İsmayılov maddi sübutlarla birlikdə saxlanılarak istintaqə təhvil verilib. Onun barəsində Gəncə Şəhər Baş Polis İdarəsinin İstintaq və Təhqiqat İdarəsində Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir. Rövkən İsmayılovun digər şəhər və rayonların ərazisində də analoji cinayətlər etdiyi istisna olunmur. Onun əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə ərazi üzrə polis idarə şöbə və bölmələrinə, habelə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə məlumat verə bilərlər.